Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi yenə bəzi məqamlara toxunmaq istəyirəm. Son vaxtlar Avropada yaşayan bloger qardaşlarımız, siyasi blogerlər, mən bloger deyiləm. Onlar doğrudan da Azərbaycan xalqının çox gözünü açdılar. Bu korrupsiyoner məmurların, nazirlərin maskalarını cırdılar. Amma deyir, daş altında yatan köramal korrupsiyoner məmurlar qalıb. Onlardan biri də bugünkü gün Ali Məhkəmənin sədri Ramiz Rzayevdir. Bu yaxınlarda mən izlədim. Hüseyin TV-də də getdi, Avropanın bir kanalında da getdi və Pas TV-də getdi. Səhv eləmirəmsə, Qarabağ qazisi Dünya Maliyev Əli ona qarşı Yasamal rayon məhkəməsində olan haqsızlıq barədə doğrudan da özünü cırıb dağıdırdı ki, məni Yasamal məhkəməsində təpi vururlar, hakimin gözünün qabağında hakim heç nə demir, məni əl atırlar heç nə demir. Ramiz Rzayev, yəni belə qudurmuşsan, oturmuşsan istik kresloda şərəfsiz. Amma bütün kasıb balaları hamısı Qarabağda, 2-ci Qarabağ savaşında o soyuğun, o yağışın, o boranın tufanın altında bizim 27 il erməni əsarətində olan torpağımızı geri alıb bizə qaytardı ki, biz baş yuxarı gəzək. Səni kimi bir qeyrətlər, şərəfsizlər isə həmin Qarabağ qazilərinin bəlkə bir minlərlə işləri var məhkəmələrdə ki, get-gələ salırsan. Niyə? Göndərəydin də oğluvu, qızvın əlini, əmin oğlunu. Gülmürad var bir dənə orada sənin pul yığanın ali məhkəmədə. Onu göndərəydin də qohum əyərə baba. Niyə göndərmədin? Ha? Be qeyrət. Vaxtın çatıb rədd ol get də. Qoy yeri və Hikmət Hacıyev kimi bir baş bilən xalqa tərəfi olan məmur gəlsin. Bu necə olur? Dünya Maliyev Əliyə qarşı qeyri-qanuni orada hərəkətlər olur. Nə hakimin, nə polisin söz demir. Bu necə olur ki, məhkəmə strukturunun hakimləri düzə, səhv deyirlər, səhvə düz deyirlər. Bu nə qədər olacaq? Hə? Ramiz Rzayev, oturmuşsan halda açıqda gözündə be qeyrət həftədə bir dəfə düşürdün 2-ci Qarabağ savaşından əvvəl bütün rayonlara cəmaatı müşavir edib çağırırsan, dərdlərini bilirsən. Heç kimin sən dərdinə də indiyənə kimi heç eləməmsən. Yalandan cəmaatı alladıb nərddə var ya qoltuqlarına xoruz vermişsən. Hə? Be qeyrət. Barmağını durub bir efirdən düşsün ki, getdim şərəfsiz alçaq Ramiz Rzayevin yanına mənə kömək elədi. Kimi? İki dəfə elə mən sənin yanında olum. Arxeyn ol, düşsən düzələsək. Ay şərəfsiz, bax, səhv danışıram. Mənimki qırağa, deyərlər Maksud yenə öz mənafiyyə uğrunda danışır. Şəhidi niyə döyürlər Yasamal məhkəməsində? Niyə hakim o şəhid düz ola ola? Niyə onun əks tərəfinin xeyrinə qərar verir? Hə? Mən bu işin axırına kimi gedəcəm, Ramiz Rzayev. Hansı bir qazinin, hansı bir şəhid ailəsinin, hansı bir 2-ci Qarabağ, 1-ci Qarabağ savaşında vuruşan bala biz indiyənə kimi qorxmuşuq, sakit durmuşuq, qutardı o, daha oyanmışıq, tutun, öldürün, kəsin sözümüzü deyəcək. Hansına qarşı istəyir mənim qohumum olsun, istəyir mənim doğmam, əzizim olsun ha. Mən kəsəsi döyləm, axıra kimi onlarla mübarizə aparacağım. Eləcə də Ramiz Rzayev. Naxçıvanlı sənə, donguli sözü sənə yaraşır. Hə? Donguli, rədd ol pensiyaya getginə, işi görənlər qoy görsünlər. Altıva bəlkə milyardlar yığmışsan. Naxçıvandan Azərbaycana Bakıya yol çəkiləcək. İlham Əliyev səni kimi şərəfsin pullarını alıb o yola necə? İnşallah görək də İlham Əliyev necə? Deyirdi, çox deyirdi ki, döyüş qutarsın, gəlib Bakıdakı erməniləri, Bakıdakı Rus pərəsti məmurların, nazirlərin qulağını buracam, elə qulağın burulasın biri sənsən, Ramiz Rzayev. Həmin o Dünya Maliyev Əlinin işinə baxan hakimin Yasamal rayonunda şəxsən mən Maksud Mahmudov ayağını onun bir yerinə soxacağım ki, niyə görə sənin adi bir rayon hakimlərin qarıya, ağ, ağa qara deyirlər. Bəsdürün dayı sustuq. Bəsdürün dayı biz əgər demokratiya dövründə yaşayır, biz özümüzü demokrat sayırıqsa, İlham Əliyev çıxır televizorda, birinci vitse-prezidentə çıxır televizorda demokratiyadan, haqdan, ədalətdən danışır. Əgər doğrudan da biz demokratik dövlət isə haqqımızı tələb eləməyi bacarmalıyıq. Mən də buradan həmin o Dünya Maliyev Əli kimləri, minlərlənin sözünü deyə bilmirlər. Haqlarını tələb edirəm Ramiz Rzayev səndən. Sağ olun əzizləyicilər.